O bak eşek. İndi Pavarotti, indi bak maşını getdik qabağa. Qaytar, durur qaytar, qorxma. Qaytar, o yana qaytar, o yana qaytar. Davay. Qaytar. Davay. Çox qaytar, o bak maşın getdi o yana. Çox keçdin. Götür qaytar, götür, bir tez qaytar, görmə yola. Aha, düzəldildi. Bax, elə eləsən arxadan maşın gəlir ha. Onda sənə ziyan eləyər. Oldu? Hə, indi düz saxlar onu. O baba belə düz saxlar. Qəşəng. Yola bax. Yola bax. Həkəndə bu maşın keçdin görə də. İndi Pavarot tekir vur bu tərəfə. Pavarot tekir vur aşağı. Aşağı elə. Aha. Davay. Fırla dur, onu fırla tez. Fırla. Davay. Fırla. Kolunu fırlatma. İndir onu bırak. Onu bırak. Qayıdacaq onu. Qaytar. Mesurum. Yox. Sən qayıdış gedəndə sənə verəcəm. Bura qədər sürəsən. Hə. İndi düz tut. Muhammed. Bax indi. Bax mən azca qaz verəcəm. Maşın ilə ilə yolla getin. Cırıl. Qabağa bax Muhammed. Düz orta ilə git. Kənara çıxma. Sakit ol bax. Bax biraz belə. Bax. Vurur. Düz dayanma variantıdır. Sən gördün maşın belə gedir. Belə gətir. Belə gedir. Sakit olun. Qaytar biraz öyle. Biraz ehtiyatlı ol, inay git kaçın. Fırla. Kaza bas.